COP29 məkanı işğaldan azad edilən ərazilərdə istehsal olunan yaşıl enerji ilə təmin ediləcək. Bunu COP29 əməliyyat şirkətinin koordinasiya şurasının üzvü Ayan Nəcəf yaşıl enerji elektrik stansiyası MMC ilə memorandum imzalama mərasimində deyib. O bildirib ki, COP29 məkanının əsas enerji təchizatı generatorlar vasitəsilə təmin olunacaq. ABŞ-dən gətirilmiş bu generatorlar hidrogenləşdirilmiş bitki yağı ilə işləyir. Bu da tədbir məkanının tamamilə yaşıl enerji ilə təmin edilməsinə imkan yaradacaq. Məkanın daimi infrastrukturu bu stadionun S zonasına təsadüf edir. Bu yaşıl enerji, bərpa olunan enerji mənbələrinin təchizatı bahasına başa gəlir və bu iki hibrid həll yolları vasitəsilə həm hidratlaşdırılmış bitki yağı, həmçinin də yaşıl enerji mənbələrindən alınan enerji təchizatı vasitəsilə COP29 əməliyyatının 100%-li əsasda dayanıqlı enerji mənbəyindən təchizatına biz nail ola bilirik. COP rəsmisi onu da qeyd edib ki, gələcəkdə baş tutacaq layihələrdə də yaşıl enerji texnologiyalarından istifadə edilə bilər. Tədbirin keçirildiyi dövrdə COP29-un sabit infrastrukturunu enerji ilə təmin etmək üçün ümumilikdə 4000 kWh enerji tələb olunacaq. Stadion infrastrukturu icazə verir ki, gələcəkdə də bu cür təchizat stadionda davam eləsin. Digər müvəqqəti tikililərin infrastrukturuna gələndə ki, bu generatorlarda, aqrega generatorlardakı hidratlaşdırılmış bitki yağı dizeli ilə fəaliyyət göstərəcəkdir. Onları COP məqsədi ilə, COP konferansı məqsədi ilə kirayə əsasında karbon ayaq izini, tədbirin ayaq izini artırmamaq üçün onların satın alması yox, kirayəsi baş tutmuşdur. Kirayə əsasında biz onlardan istifadə edirik və tədbir bitdikdən sonra onlar aidiyyatı sahiblərinə qaytarılacaqdır. O da qeyd edilib ki, yaşıl enerji təchizatı ilə bağlı təşəbbüs ilk dəfə COP29 çərçivəsində reallaşacaq və gələcəkdə tədbirlərdə də bu nümunədən istifadə olunacaq. Minayə Zamanova, Ramil İbrahimov, Xəzər Xəbər.